Salam xoş gördük əziz izləyicilər. Bu günləri cadu və onun əlamətləri haqqında danışacağıq. Qonağımız parapsixoloq Əhməd Əhmədovdur. Əhməd bəy xoş gördük. Xoş gördük. Əhməd bəy, birinci sizin özünüzü tanıyaq. Əhməd bəy kimdir? Əslində bu sualın cavabını uzun cadı vermək olar. Çünki bir çox sahələrin, peşələrin sahibiyəm. Amma faktik olaraq mövzumuza əsasən Əhməd bəy parapsixoloq, bioenergetik və kosmoenergetikdir. Əhməd bəy, cadu var? Əslində bu çox gözəl bir sualdır. Gəlin buna bir elmi prizmadan yanaşsaq. Yəni, insanların bir qədər anlamaqda çətinlik çəkə biləcəyi bir tərzdə danışacağım. Çünki bəzi ispatlar verilməlidir. Bəzi insanlar buna inanır, bəziləri buna inanmır. Bəli, təbii ki, cadu var. Ümumiyyətlə, bildiyimiz kimi, hal-hazırda texnologiya dövründə yaşayırıq. Bütün texnologiyalar, yəni cüzi bir araşdırılma aparılsa, bilinər ki, sıfıra birlərdən kodlaşmalardan ibarətdir. Eynən də insan bədəndə kodlaşmalardan ibarətdir. Buna qısaca bir nümunə deyəcəm. Tibb elmində genetik kodlaşma deyilən bir şey vardır ki, genetikamızda xromosomların kodlaşmasını öyrənirik. Və bundan da əlavə, bizim öz bədənimizin də proqramımız vardır. Digər kanallarda olan çıxışlarımda mən insan bədənləri haqqında, insanın enerji sahəsi haqqında danışmışam. Gəlin təkrarən bir haşiyə çıxaq və oradan gəlim ki, bu sualımızın cavabını geniş şəkildə verək. Bir insanın 7 bədəni var. Birinci bədənimiz ruhumuzdur. İkinci bədənimiz fizioloji bədənimizdir, bu ətimizdir. Üçüncü bədənimiz energetik bədənimizdir. Buna eterik bədən deyirlər. Yəni, bioenerji, biopoliyamızdır. Dördüncü bədənimiz zehni, yaxud da astral bədənimizdir. Yəni, ilk astral səyahət haqqında eşitmişsiniz. Yəni, astral səyahəti astral bədənimizlə çıxırıq. 5, 6, 7-ci bədənimiz ailə özümüzə mənsub olan bədənimizdir. Yəni, gördüyünüz kimi, normalda biz hər hansısa bir şəxsə sual versək ki, insanın neçə bədəni var? Durub üzümüzə baxır, əlbəttə ki, deyər 1. Amma dərininə gedəndə biz insanın bir neçə bədənin olduğunu bunu bilirik. Və ondan bu cadu da əslində negativ enerjiyadır. Negativ enerjini biz müxtəlif yollarla ala bilirik. Cadu isə bunların ən pisi və ən qorxulusudur. Çünki bugünkü gün həqiqətən də cəmiyyətimizdə insanlar paxıllıqdan, xainlikdən, gözü götürməməzlikdən, yəni insanların uğuruna sevinmək istəmirlər, pislik eləmək istəyirlər. Onun üçün də insanlar digər insanlara cadu eləyirlər. Əslində, çıxış onu burada tapırlar, çünki bu acizlikdir bunun özü bir növ. Cadıda negativ enerji vasitəsilə insan həyatına müdaxilədir. Onu da müxtəlif yollarla edirlər. Əslində, cadı deyəndə insanlar bəzən düşünürlər, sehir, cadı, büyü, bunlar bəli, %100 var. Gəlin, mən həmişə belə bir söz deyirəm, bugünkü gün kim deyirsə ki, cadı yoxdur, bunu təksib edirsə, düzdür, mən özüm cadı eləmirəm, bu işlə məşğul deyiləm, ancaq cadını təmizləyirik. İnsan bədən negativ enerjilərdən təmizləyirik, negativ eterik varlıqlardan təmizləyirik. Sual verə bilərsiniz, negativ eterik varlıq nədir? Bayaq dedi ki, eterik enerji bədəni deməkdir. Negativ eterik varlıqlar isə metafizik aləmə məxsub olan, yəni gözlə görünməyən, loğu dildə desəm, insanların daha rahat başa düşə biləcəyi dildə desək, bu cinlərdir. Hansı ki, insanlara musallat olurlar. Biz onları da insan bədəndən təmizləyə bilirik. Parapsixologiyada öyrəndiyimiz o metodlarla, frekanslarla, energetik təmizləmələrlə və burada dini prizmadan, dini aspektdən bəzi dualarla, bəzi zikirlərlə, əlhəmdülillah. Məsələn, elə efir vasitəsindən bir söz deyəcəm. Dinləyicilərimizdən gəlin belə bir xahiş eləyək ki, daha doğrusu izləyicilərimizdən belə bir xahiş eləyək ki, evdə indi mənim dediyim sözü yüksək səslə, yəni normal danışıq səsi ilə, daha doğrusu zikri, minimum 20-25 dəfə təkrarlasınlar. Bismillahi, əvvəlihi və ahiri. Keçirdikləri hər hansısa bir hissi, yəni bunu təkrarlamamışdan əvvəl, bu zikri təkrarlamamışdan əvvəl, özlərini tamamilə tam relaks vəziyyətə yatırsınlar, tam rahat otursunlar, tam komfort vəziyyətə. Yəni bir növ tərki dünya olsunlar bir anlıq və bunu 20-25 dəfə normal səslə Bismillahi, əvvəlihi və ahiri, Bismillahi, əvvəlihi və ahiri zikrini
20-25 dəfə təkrarlasınlar. Hər hansısa bir his keçirəcəklər, %100. Yaxud da ki, heç bir his keçirməyəcəklər. Normal, heç bir şey olmadı deyəcəklər. Bu normaldır. Bu deməkdir ki, həmən insan bədənində heç bir negativ energiya yoxdur. Şükür Allaha. Ancaq burada bəzi nüanslar var. Əgər həmən insanda daxilən gülüş hissi yaranarsa, ürək bulanma, qorxu, həyacan, ağlamaq istəmək, qəhərlənmək, yaxud da ki, bunu təkrarlamamaq, indi efir başından da belə olsa, burada mən ona dedizdirmiş kimi oluram deyə, mənə qarşı avtomatik olaraq onu ona dedizdirən insana qarşı ola bilər ki, bir evdə məsələn bir ana, bir ata bunu görər öz övladına, öz qardaşına, öz bacısına, öz atasına, anasına bunu dedizdirdilər. O kim dedizdirirsə həmən insana qarşı bir anlıq aqressiya yarana bilər. Paranoid hərəkətlər eləyə bilər, özündən asılı olmayaraq qışqıra bilər, gülə bilər, o deyir, şaqqanaq çəkib gülmək məsələsi. Bu tip hallar ola bilər. Yaxud da ki, tamamilə aqressivləşər, əsəbləşər, qışqırar cumar həmən insanın üstünə ki, bu nədir? Yaxud da ki, heç bir şey hissələməz, deyər ki, məndə belə bir şey yoxdur. Yəni, izləyicilərimizdən belə bir şey xahiş eləyək. Bismillahi, əvvəlihi və ahiri bu zikri təkrarlasınlar dediyimiz kimi 20-25 dəfə. Təkrarladıqdan sonra keçirdikləri hissləri bizim videomuzun şərh bölməsində yazsınlar. İstəsələr bizimlə əlaqəyə keçsinlər ki, daha dəqiq cavab alsınlar və onlarda hansı prosesin getdiyini biz bilək. Bu sadaladığım hər hansı bir proses olarsa, yüngül formada olarsa, ya biraz qorxu gələrsə, qəhərlənmək gələrsə, bu onların üzərindəki olan neqativ enerjidir. Mən şəxsən bu mənim subyektiv fikrimdir. Mən neqativ enerjini 4 yerə bölürəm. Mən orada bəd nəzərə, göz nəfsə, caduya və tilsimə bölürəm. Bunlar ayrı-ayrı şeylərdir mənim baxışımdan, mənim prizmamdan. Bugünkü gün insanlar, hətta karmanı da əlavə eləmək olar. Bugünkü gün insanlar bəd nəzəri, gözü, nəfsi, cadunu və karmanı bir-birindən ayıra bilmirlər. Kimisə bir balaca işləri düz yetməyəndə o dəqiqə deyirlər, ya cadu olunubdur, ya tilsim olunubdur, ya da ki, nə bilim, bu adamın yolunu bağlayıblar. Amma ağıllarına da belə gəlmir ki, onların üzərində neqativ energiya var. O neqativ energiya, yəni nəzərdir, hər hansı bir karmadır. Ya özünün özünə elədiyi karma, yaxud da ki, nəslindən, atasından, anasından, ata tərəf qohumlarından, ana tərəf qohumlarından gələn karmadır. Əvvəllər dədə-babalarımızdan, atalarımızdan, babalarımızdan belə bir söz var idi, 7 arxa dönəmindən. Yəni, heç vaxt mən həmişə belə bir söz işlədirəm, pasientlərimə də deyirəm, yanımıza gələn o klientlərə də deyirəm. Deyirəm ki, atalar sözü və məsələlər kitabı oxumaq çox gözəl bir şeydir. Çünki bunlar hamısı zamanın sınağından keçibdir. Görürsünüz, bayaq nümunə çəkdim, onu atalar sözünə və məsələlərdə də var. Ha, baxın, atalarımızdan deyil ki, 7 arxa dönəm, bu boş bir söz deyil, hətta 11 arxa dönəm deyirik. Radiologiya deyilən bir elm var. İnsanın qohum əqrabasından gələn, yaxud da özündə olan o energetik negativ enerjilərin cəmləşməsidir. Əslində, parapsixologiya bugünkü çox böyük bir anlayışdır. Əfsuslar olsun ki, mən bugünkü efirlərə çıxıb rahatçılıqla parapsixolog deyə bilmirəm. Səbəbi nədir? Çünki bugünkü gün, üzr istəyirəm ifadəmə görə, bu dırnaqarası şarlatanlar, baxıcılar, görücülər, falçılar, İşin qeyri peşəkarlar özlərinə gözəl libas geyindirmək üçün, özlərini belə yüksək göstərmək üçün o qədər özlərinə parapsixologam dedilər ki, parapsixologiya kimi bir elm sahəsini artıq şarlatan istifadə edirlər buna. Yəni, pislədilər, qoydular ora. Amma halbuki bu bir elm sahəsidir. Bunun bir qanunu var, bunun öz təhəri var. Bu bir filosofiyadır, fəlsəfədir. Psixologiyanın tərkibində olan bir şeydir. Bugünkü gün universitetlərdə, tədris mərkəzlərində bu dərs keçilir bunun haqqında. Gəlin, mən sizə belə bir söz deyim. Belə bir haşə eləyək. Bugünkü gün cəmiyyətimizdə hər yoldan keçən insana müəllim deyə-deyə, müəllim kimi qürurlu, müqəddəs bir peşənin adını sadələşdirdik. Razısınız mı bundan? Eynən də parapsixologiya belədir. Bu təkcə parapsixologiya aid deyil. Digər peşələrdə də bu belədir. Bir neçə peşələr var ki, o peşələrin adı yenəndə insan əhşi eləyir. Niyə artıq o qədər ondan istifadə elədilər ki?
Hər hansısa bir işin mütəxəssisi olmaq lazımdır. O işi öyrənmək, elmini bilmək lazımdır. O hansı tərzdə olunur? Bayaq mən sözümü başlayanda insanın kodlaşmasından danışdım. Texnologiyanın 0-1-lərdən ibarət olduğunu dedim. İndi ola bilər insan 0-1-dən ibarət deyil, 1-2-dən ibarətdir, 5-6-dən ibarətdir. Nədir onu bilmirik. O Allaha məxsus olan bir məlumatdır. Ancaq insan bədəni kodlaşmadan ibarət. Ümumiyyətlə pasientlərimizə və yanımıza gələn o danışanlarımıza həmişə deyirik ki, yuxudan durarkən birinci pozitiv sözlə başlayın. Məsələn, mən bugün çox yaxşıyam, mən özüm yaxşı hiss edirəm. Dünyada məndən yoxdur. Pozitiv enerji göndərmək lazımdır kosmosa. Bayaq mən sizə dedim, həm də mən kosmoenergetikam, bioenergetikam, kosmoenergetikam. Yəni bioenergetik deyəndə indi bəziləri başa düşə bilməz. Bioenerji mütəxəssisiyəm. Yəni biz bioenerji vasitəsilə insanın bədəninin enerjisi ilə insanı müalicə edirik. Bu da çakralar vasitəsilə olur. Yəni mən həm parapsixoloq, bioenergetik, kosmoenergetik kimi bir çox işlərlə, fəaliyyətlə məşğuluq. İnsan bədəninin neqativ enerjidən təmizlənməsi, neqativ eterik varlıqlardan təmizlənməsi, bayaq açıqlamasını da verdim ki, yəni loru dildə desəm, insanlarımızın, izləyicilərimizin başa düşə biləcəyi dildə desəm, sadə bir dildə, yəni cin musallatlarının, cinlərin vəsvəsəsi və s. və ilaxır. Bu tip vəsvəsələrin qarşısının alınmasıdır. Onların dayandırılması, insanın bədəni bunlardan təmizlənməkdir və s. və ilaxır. Eyni zamanda insanın aurasının bərpasıdır, insanın energetik bədəninin bərpasıdır. Bizim o ətrafımızda bayaq sadaladığım o 7 bədən ki var, onlardan biz yalnız birini görə bilirik. Fiziki bədənimizi. Ruhumuzu dərk edirik, anlayırıq, var. Energetik bədənimizi dərk edirik, anlayırıq, var. Ancaq məsələn, mən və mənim kimi həqiqətən parapsixologiyanı bilən insanlar 4-cü, 5-ci, 6-cı, 7-ci bədənlərimizi biz dərk edirik. Çünki artıq bizim beynimiz o səbkidə işləyir. Ancaq mən bu dəqiqə durub sizə astral bədəndən danışsam, məsəl üçün sizi nəzərdə tuturam, mən burada sizdən demirəm. 5-ci, 6-cı, 7-ci bədənimiz, ali, yəni özümüzə mənsub olan bədənlərimizdən danışsam, bunu %80-90% izləyicilərimiz başa düşməyəcək. Sadəcə olaraq baxacaqlar, onlar üçün maraqsız gələcəklər və çevriləcəklər. Çünki, baxın, bu yaxınlarda sosial şəbəkələrdə, yoxsa YouTube kanalların hər hansısa birində, xarici YouTube kanalların birində gördüm ki, indi nə qədər gerçəkdir bilmirəm, Amerikada 51-ci sahə deyilən bir sahə var. Çox güman ki, eşitmişsiniz. Deyilənə görə orada yad planetlərindən araşdırmalar aparırlar. Oradan bir video paylaşmışdılar ki, hər hansısa bir yad planetlindən danışırlar. Beləsinə, sizin məndən müsahibə götürdüyünüz kimi ondan da beləsinə müsahibə götürürlər. Və orada belə bir ifadə işlədi. Deyir, mən sizə bəzi şeyləri desəm, siz onu dərk etməyəcəksiniz. Çünki siz hələ o dərzini inkişaf eləməmişsiniz. Əstəğfurullah, indi mən demirəm, insanlar o dərzini inkişaf eləməyib. Sonra hər kəsin həyata baxış prizması fərqlidir. Bəzi insanlar bu çevrədən baxsa, bəziləri bu çevrədən baxır. Yəni, hər kəsin həyata baxış sferası fərqli olduğundan, indi yenə deyirəm, əstəğfurullah, izləyicilərimiz yanlış anlamasın. Mən heç kimi burada təhqir eləmək istəmirəm, fikrim burada heç kimisə alçaltmaq deyil. Sadəcə olaraq, hər kəsin öz peşəsi var. Əlbəttə, hər hansı bir kimyagər, yəni kimyaçı, hər hansı bir fizik gəlib burada fizikadan, kimyadan danışsa, tarixçi tarixdan danışsa, biz sakit durub dinləməliyik. Çünki o onun sahəsidir. Doğrudur mu? Bəli. İndi gəlin qaydadan sizin mənə verdiyiniz birinci suala ki, bəli, cadu var. Bəli, mən onu təmizləyə bilirəm. İnsan bədəni neqativ enerjilərdən təkrarlayıram. Onun elmi adı budur, neqativ energiya. Çünki neqativ enerji böyük anlayışdır, cadu kiçik anlayışdır. Həsli olsun ki, bugünkü gün cadu bizim praktikamızda da, yəni mənim praktikamda da çox görürəm. Axıla gəlməz əşyalarla eləyirlər. Ən qorxulu cadıları isə insanın öz saçı ilə, dırnağı ilə, geyimi ilə eləyirlər. Ən qorxulu cadılardan biri də vudu cadısıdır. Bilmirəm, heç bu haqda eşitmişsiniz ya, yox. Vudu cadısı, düzdür, mən yenə deyirəm, mən cadı eləməyi bacarmıram, cadı eləmirəm, əksinə təmizləyirəm. İnsanları bu cəhənnəmdən deyək də belə deyək, bu cəhənnəmdən qurtarırıq. Məsələn, bu yaxınlarda mən sizə belə bir söz deyim. Bir praktikamızda oldu belə bir şey. Bir yerə məni dəvət elədilər ki, həmən ailədə vəziyyət gərgindir, söz-söhbət var,
başqa bir yerdə olublar deyib bəlkə üzərinizdə negativ energiya var. Başqa hətta xarici ölkədən də insanlar dəvət eləyiblər, onlarla da əlaqə keçiblər, deyiblər ki, bəlkə cadu var. Ancaq gəlib tapa bilməyiblər. Bunlar da indi sosial şəbəkə vasitəsilə, maşallah olsun, günümüz elə inkişaf eləyib ki, artıq istədiyimiz adamı tez tapmaq olur. Axtarış apararkən məni tapıblar. Məndən əlaqəyə keçdilər. Bəli, getdi. Həyatdan elə şeylər tapdıq. Yəni, artıq o tüylərin bir ifadəsi var, yox artıq. Yəni, mən belə dedim ki, bu qədər də olmaz da. Yəni, bundan da yox. Təsəvvürün ki, quşun qanadına eləyiblər. Atıblar ora. Kimin ağlına gəlir ki, quş lələrini yerdə görsə? Heç kimin ağlına gəlməz. Adi bir tros məftil deyirik də. Məftili eləyiblər, fırlayıb salıblar hasarın içinə. Kimin ağlına gəlir? Heç kimin ağlına. Gələcək o hasarın səsində o məftil cadı olunub. Bəli. Biolokatorlarım var mənim. Hansı ki, insan bədənin energiyası ilə işləyir. Mən onları göstərmişdim. Mən onlar vasitəsi ilə onların harada olduğunu dəqiqləşdirirəm. Mən divarda həmən o tros məftili görəndə bir anlıq fikirləşdim ki, yəqin nəsində burada təmir işi gedərkən qoyulan bir şeydir. Amma sonra gördüm ki, ondan negativ bir enerji gəlir. Əlmaq da bunu oradan götürəndə özü də elə mahirliklə, elə profesionallıqla onu oraya uyub qoymuşlar ki, heç ev sahibinin özü deyir ki, mən deyir, hər gün onu gördüm, onun üzümə dedim, görən o nədir orada. Bu təkcə belə deyil, aparırlar insanların. Bugün ki, mən bunu deyəcəm, bir çox izləyicilər qulaq asanda deyəcək ki, aha, bizdə də belə bir şey olub. Bir də görürsünüz ki, bu əxşanı qoyuruq bura, üstündən bir iki gün, üç gün keçir, bura qoyduğum şeyi tapa bilmirik. Gəlirik, baxırıq, axtarırıq, bütün evi dağıdırıq ki, hanı-hanı tapmırıq. Həm evi düzəldirik, üstündən bir 3-4 saat keçir, həm düzəltmirik, heç dağıtmırıq da. Tapa bilmirik, gedirik, 3-4 gündən sonra gəlirik ki, o, buradadır. Amma 3 gün bundan qabaq bura qoyduğum şeyi bir 10 dəqiqədən sonra gəldim, tapa bilmədim. Niyə? Çünki əslər olsun ki, negativ etirik varlıqlarla işləyərək, yəni gəlin bunu belə deyim, izləyicilərimizin daha dəqiq başa düşə bilməsi üçün o cinlərlə işləyərək bir növ o əşyaları uğratdırırlar evdən, cadu olunur həmin insanı və gətirilir, geri qoyulur yerinə. Görün, bunlar nə dərəcədə inkişaf eləyiblər ki, artıq bu işləri də eləyirlər. Həddindən artıq ağla gəlməz dərəcədə. İnsanın ölümünə, sağlamlığına, bir də görürsünüz ki, baxın, indi bunu da deyəcəm, izləyicilərimiz deyəcək, kimdə var deyəcək, bu məndə də var. Gedir bütün tibbi yoxlanışlardan keçir. Bu adamın heç bir, nə qan analizində, nə belə deyək, maqnit rezonans terapiya deyirdi, MRT-sində, nə KT-sində, nə digər UZİ-sində və s. və ilaxır. Heç bir problem çıxmır. Yəni, check-up müayinə olunur, deyirlər ki, sən safa sağlamsan. Amma insan deyir ki, mən ağrıyıram. Nə qədər yoxluyurlar, tapa bilmirlər. Niyə? Çünki mən həkimlərimizi qınamıram. Həkim fizioloji bədənimizin, ikinci bədənimizin həkimidir. Amma mən bir parapsixoloq kimi, birinci, üç, dörd, beş, 6-7-ci bədənimizin həkimiyəm. Gəlin, rolur dilə deyək bunu. Əgər mən bir insan bədəni negativ enerjidən təmizləyəndən sonra həmən o tip insan deyirsə ki, artıq mən rahatam, heç bir problemim yoxdur. Demək ki, artıq onun o mənəviyyatında, onun o ruhunda və digər o eterik bədənlərində, yəni 3-cü, 4-cü, 5-ci bədənlərində olan bir problem, o xəstəliyidir. Cadunu eləyirlər insanlara, insanlar Loro deyilə desə, el dilinə desə, artıq ölüm yatağına düşür, onu deyilər ki, onun sümüyünə işləyib. Yəni, bu insanların bir-birini izah etmək metodudur. Amma bu əslində negativ enerjinin gücüdür. O insanın üzərində o qədər olur ki, bir tərəfdən cadusu olur, nəfsi, nəzəri, göz nəfsi, bəd nəzəri, cadusu, tilsimi, karması, yəni, bunların hamısını təmizləyəndən sonra insan elə bilir ki, bir növ mənəvi zənginliyə çatır, rahatçılığı olur, qorxusu olmur. Bunlardakı müəyyən metodlar var ki, parapsixoloji metodlar, bayaq bir danışığa başlayan dedim, frekanslarla, bioenerji seansları ilə və digər parapsixoloji seanslarla biz bunları insan bədəndən təmizləyirik.
Əhməd bəy, belə bir sual verim. Gələcək haqqında nəsə deyə bilərsiniz? Çünki izləyicilər də bizdən soruşur ki, yeni işimdə uğurlar qazana biləcəmmi? Universitetə daxil ola biləcəmmi? Hər hansı bir işdə uğur nailiyyətlər qazana biləcəyim haqqda soruşurlar. Siz bu barədə nə deyə bilərsiniz? Gəlin bu suala belə bir cavab verim. Dinimizdən də bəllidir ki, kimliyindən asılı olmayaraq heç kəs gələcəkdən xəbər verə bilməz. Ancaq hər bir şeyin istisnası olduğu kimi bunun da istisnası var. Bəzi hallar var ki, yəni artıq bu parapsixoloji hallardır. Mən bir dəfə kanalların birində də çakralardan danışdım. 6-cı çakra, yəni 3-cü göz çakrasından, 7-ci çakra, taç çakrasından. Burada yəni, ən axırıncı çakralardır. İnsan bədənində ən böyük meridian çarxlarıdır. Həmən o çakraların fəaliyyətin yüksək işləməsi nəticəsində biz telepatik vasitə ilə və yaxud belə bir söz işlətdim ki, mən həm də kosmoenergetikam. Kosmoenergetik nə deməkdir? Bunu qoyun izah edeyim ki, kosmo, elə sözü kosmo sözündəndir, energetika isə enerji. Yəni bizim bayaq dedim ki, səhər duranda, yuxudan ayrılanda kosmosa pozitiv enerji göndərin. Mən çox gözələm, mən çox yaxşıyam. Azərbaycanın atalar sözlərində də var, deyil, nə tökərsən aşına, o çıxar qarşına, yaxud o çıxar qarşına. Yəni, ona görə mən həmişə deyirəm ki, izləyicilərimizə atalar sözünü çox oxumaq lazımdır. Pasientlərimə də bunu deyirəm. Görsünüz, yəni, bunu atalarımız vaxtı ikən deyibdir, müxtəlif yollarla deyibdir. İndi gəlin qayıdaq siz verdiyiniz suala, artıq kosmosa göndərdiyimiz o düşüncələr, o fikirlər orada kodlaşır. Telepatik yollar isə biz hər hansısa bir insanın başına gələ biləcək, hər hansısa bir tövrlər demiş, yəni olayı, hər hansısa bir hadisəni informasiya kimi, əgər o təmizlik varsa, o paçlıq varsa, biz qəbul edə bilərik. Gəlin ekran başından əyləşən izləyicilərimizə belə bir metodu öyrədim. Bu çox sadə bir metoddur. İndi belə bir metodu öyrədim. Çox güman ki, bu hər kəsin başına gəlir. Sizin də, mənim də. Qulağımız zingildəyir. Bəli. Qulağınız zingildəyirmi heç? Əlbəttə. Qulağınız zingildəyəndə nə deyirsiniz? Ümumiyyətlə, bu zingilti ilə bağlı nə kimi bir məlumatlarınız var? Yəni, dədə-babadan nə deyiblər? Ümumiyyətlə, sizin öz məlumatınız nədir? Yəni, mən qulağım cingildiyəndə belə deyək də, düşünürəm ki, kimsə mənim arxamca danışdı, belə bir cümləsi bizdə işlənir. Aha, indi gəlin belə bir söz deyim. Kimsə mənim haqqımda danışır. Aha, çox gözəl. Yəni, onda mən sizə belə bir söz deyim. Bəli, siz bunu gözəl dediniz. Əfsuslar olsun ki, cəmiyyətdə bu növ yayılıb. Əslində, bu belə deyil. Arxaca danışmaq mənasında deyil. Əgər sol qulağımız zingildiyirsə, bu bir elmi ispatı da var, bunun həm də dini tərəfdən də ispatı var. Sol qulağımız zingildəyirsə, biz həmən başara barmağımız, yəni bu barmağımız, işarə barmağımız qulağımıza qoyuruq. Tam özümüzü bəyək, dediyim kimi, relaks vəziyyətinə, komfort vəziyyətinə gətiririk, tamamilə özümüzü boşluqda hesab eləyirik və bir dəfə Bismillahirrahmanirrahim eləyirik. Yəni Allaha ümidimizi bağlayırıq. Və beyninizə gələn, yaxud ürəyinizə gələn, hətta ola bilər həmən bir söz də eşidə bilərsiniz, bir səs də eşidə bilərsiniz. Bundan heç vaxt qorxmayın. Nə eşitdiniz? Məsəl üçün, əlinizi qoydunuz, gözünüzü yumdunuz, özünüzü tam relaks bir vəziyyətə gətirdiniz. Gördünüz ki, beyninizə bu söz gəlir. Məsələn, qapıdan içəri indi adam girəcək. Məsəl üçün. Və üstündən 15 saniyə keçirmək, görürsünüz ki, qapıdan içəri adam girir. Amma halbuki siz burada oturmuşsunuz, qapının yerini də görmürsünüz. Gördünüz mü, bu telepatik yolundan məlumat almaq deməkdir. Qulağımız ona görə cingil deyil. O ultra səslər ki var, biz onları eşitmirik. Amma onu cingilti kimi eşidirik. Danışarkən deyirik ki, kimsə bizim arxamızda danışır. Xeyr, sol qulaq cingil deyərkən, gəlin, belə deyəm biraz, bir növ, Allah qatında mələklər bizim müzakirəmizi eləyir. Sağ qulağımız cingil deyərkən, bizə hər hansısa bir olan negativ enerjinin məlumatını alırıq. Bunların fərqi var. Sol qulaq yaxşılığa doğrudur, belə deyək. Sağ qulaq bizə qarşı işlədilən hər hansısa bir negativ enerji olubsa, o bizə bəlli olursa həmən o telepatik yolla, onda sağ qulağımız zingil deyəcək və sağ qulağımızı tutanda, əgər həmən o pozisiyanı əldə eləyə bilsəz, o relaksı, o komfortu əldə eləyə bilsəz, bəli, siz o məlumatı ala bilərsiniz.
bunu yani ekran karşısında bizi izleyen izleyicilerimiz bunu evde başlarına gelen moment yadlarına düşse bunu eləsələr bunun %100 99% da yox %100 dəqiqliyinə əmin olacaqlar. Çox sağ olun Əhməd bəy. Siz sağ olun, xoş oldu.